Hər vaxtınız xeyir olsun bizim hörmətli tamaşaçılarımız. Kanal 13-ün efirində yenə də çox maraqlı bir mövzu ilə sizin görüşünüzə gəlmişik. Bu dəfəki mövzumuz belədir. Koronavirus təhlükəsi və digər qlobal problemlər. Qloballaşmanı dünya ölkələri arasında qloballaşmanı inkişaf elətdirir, yoxsa əksinə onları daha da belə deyək, qloballaşma prosesinə mani olaraq dövlətlərin bir-birindən ayrılmasına, xalqların bir-birindən təcrid olmasına səbəb olur. Dünyanın gələcəyi qloballaşma şəraitində necə görünür? Bunlarla bağlı bizim studiyamızın qonaqları var, onları sizə təqdim edirəm. Bizim yol saytının baş redaktoru Bahəddin Həziyev və siyasi elmlər üzrə fəlsəfə doktoru Dosent Şahin Bağırov. Beləliklə, hörmətli tamaşaçılarımız, biz studiyamızın çox hörmətli qonaqları ilə mövzunun müzakirəsinə başlayırıq. Elə istəyirdik ki, ilk olaraq bu məsələdən başlayaq ki, bu qloballaşma və qloballaşmanın təbii ki, mənfi və müsbət təzahürləri var, mənfi və müsbət amilləri var. Biz də bir dünyanın bir parçası olan ölkə olaraq təbii ki, bu prosesləri öz üzərimizdə hiss eləyirik. Lakin son zamanlar daha çox nədənsə qloballaşmanın mənfi tərəfləri müzakirə olunur. Hərçənin müsbət tərəfləri də var və biz bu barədə də danışacaq verilişimizdə. Məsələn, koronavirusun özü. Artıq bunu biz Ümumdünya Səhiyyə Təşkilatı bir pandemiya halı kimi qeyd edib, təsnif edib. Yəni, ki bu artıq qitələri əhatə edir. Çünki Amerikanın özündə də koronavirusla bağlı artıq rəsmi olaraq belə də yoluxma hallarının olmağı etiraf olunubdur. Hətta bu prosesin Amerikadakı prezident seçkilərinə belə təsir eləyəcəyi barədə ehtimallar irəli sürülür. Bəs biz Azərbaycan, ki artıq bu ölkəmizdə yoluxan insanların olduqları qeyd edildi və s. təhlükəsizlik tədbirləri görülür, amma daha çox insanlar özləri öz təhlükəsizliklərinin qayğılarına qalırlar. Və bu da qloballaşmanın bir təzahürüdür. Çünki insanlar arasında münasibətlər nə qədər belə ünsiyyətlər sıx olarsa ölkələr arasında, bir o qədər də problemlər tez bir-birinə sirayət edir. Bu baxımdan bu proses, elə bax, misal kimi göstərək, son dövrlərin ən populyar mövzusu koronavirus. Bu qloballaşma prosesini əngəllədi, yoxsa əksinə o prosesə daha da təkan verdi? Yəni, fəlakətlər, problemlər dünya ölkələrini birləşdirirmi, yoxsa daha da ayırır? Nəzərə alsaq ki, bəzi ölkələr, məsəl üçün, qorunmaq üçün artıq sərhədləri bağlayırlar, bir-birlərindən belə deyək, giriş-gəlişi azaldırlar. Və bu barədə ilk olaraq başlayaq. Kimdən başlayaq? Şahin müəllim, buyurun. Sizin bu barədə bir maraqlı statusunuz var, gəlmişdim elə onun ətrafında. Təşəkkürlər. Qloballaşma əslində özü bir utopik bir anlayışdır. Çünki mən qloballaşma ilə bağlı bir tədqiqat aparan bir mütəxəssis kimi fikrimi bildirmək istəyirəm. Qloballaşma ilə bağlı tədqiqat apardığım zaman anti-qloballistlərin fikirləri daha çox mənim diqqətimi cəlb elədi. Nəyəcə qloballaşmanı? İlk öncə bu problem, bu termin çıxdı iqtisadi qloballaşmada. Yəni, iqtisadi vahid dünya sosial modeli deyə, vahid dünya sosial modeli mümkündürmü? Çünki elə ölkələr var ki, daxili məhsulun həcmi onlarda daha yüksəkdir, elə ölkələr var, onlar daha aşağıdır. Və yaxud da ki, dünya əhalisinin, deyək ki, inkişaf edilmiş dövlətlərin əhalisi dünya əhalisinin 16-20%-ni təşkil etdiyi altında dünya sənaye istehsalının 50%-ni, 40%-ni istehsal edirlər. Halbuki inkişaf etməkdə olan dövlətlər dünya əhalisinin 40%-ni təşkil etdiyi yerlərdə 16-20% sənaye istehsal edirlər. Üçüncü dünya ölkələr dünya sənaye istehsalının 1%-ni istehsal edirlər. Yəni bu iqtisadi sahədə bu mümkün olmadığı kimi digər sahələrdə bu mümkündür. Ancaq qlobal problemlər var, bəli. O problemlər var, bu günləri qlobal təhdidlər yaradır. Elə onu beynəlxalq münasibətlərdə, siz beynəlxalq münasibətlə özə mütəxəssis olduğunuza görə, yəni beynəlxalq münasibətlərə yaranan təhdidlər elə əslində qlobal təhdidlərdir, qlobal problemlərdir. Hazır ki, məsələn, bax, bu koronavirus özü dünyanın qloballaşmaya necə təsir elədi? Nəzərə alsaq, dövlətlər sərhədləri bağladılar, təcrid olundu. Hazırda 13 qlobal problem var. Aha. Düzdür, bəzi ədəbiyyatlar 7 göstərir, 6 göstərir. Biz, bizə təsir, Azərbaycan olaraq şahin vəlimiz maraqlıdır. Qlobal problem kimi bu farmasevtik deyək ki, sahədə, məsəl üçün, bu artıq qlobal problem kimi çıxıb ortalığa. Ekoloji sahədə var problemlər, qlobal ərzaq təhlükəsində ilə problem var, təhsil sahəsində qlobal problemlər var. Bilirsiniz ki, insan artdıqca onun təhsilində bir problemə çevirir. Su problemi var, gələcəkdə qlobal problemlər daha geniş şaxalı olacaq. Ancaq fakt budur ki, bu farmasevtik sahədə bu gündə, məsəl üçün, qlobal problemə çevrildi bu koronavirus.
Və əhali daha çox qloballaş. Yəni irqindən, cinsindən, millətindən, dinindən asılı olmayaraq bütün insanlar bir nöqtəyə vurdu, bir problem haqqında fikirləşməyə başladılar. Həqiqətən də bu qlobal bir mahiyyət qoydu ortalığa bu. Bu koronavirus məsələsi eləmi? Bəli. Aha. Bu yəni insanları sizcə o deyir, dərd belə deyək də, fəlakətmi, təhdid birləşdirdi yoxsa əksinə ayırdı ki, hərə özünü qorumaq üçün çəkildi öz sərhədlərinə yoxsa dünya daha da səylərini birləşdirdi. Düzdür, mən izləyirəm bəzən mütəxəssislər qeyd edirlər ki, qloballaşma, koronavirus qloballaşmanı da var. Yəni deyək ki, Avropada Şengen sazişinə sonra sərhədlər götürmüşdü, artıq sərhədlərini çəkirlər. Məncə elə başa düşürəm ki, onlar bioloji təhlükəsizliyini qorumaq üçün sərhədləri çəkirlər. Onsa belə götürəndə dünya insanları hamısı nə haqqında fikirləşir? Bunun vaksin haqqında fikirləşir. Bu bəladan necə qurtaraq bunun haqqında fikirləşir. Məncə bu daha çox qloballaşma birləşdirdi. Fikirlər birləşdirdi dünya ölkələrini. Aha. Və demişdiniz ki, məsəl üçün bu farmasevtik problemlər yox, daha çox ruhi psixoloji problemlər ayırır insanları. Hə, deyilmi? Düzdür. Bilirsiniz ola nə? Məsəl üçün qloballaşmanın mənə çıxışımın əvvəlində dedim ki, bu utopik bir deyədir ki, baxırıq. Yəni dünyanın vahid bir uniformasiya olmuş bir iqtisadi, siyasi, mədəni bir ümumi necə deyə vahid sosial dünya modeli kimi başa düşülür. Yəni bu mən qeyd etdim ki, bu mümkün olan şeydir. İstir iqtisadi sahədə olmasa, bu ideoloji sahədə buna zaman-zaman cəhdlər olub. Dinlər dünyaya gələndə olmayıb. Belə o çox maraqlı məsələdir. Biz ona qayıdacağıq Şahin müəllim, çünki istəyirəm o barədə biraz geniş danışaq. İndi Bahadır müəllimə mən istəyirəm müraciət eləyim. Biz yenə də o dinlərlə bağlı, çünki bu insanları çox həmişə maraqlandıran bir xüsusi bir mövzudur. Ona görə ona biz istəyirik ki, geniş yerə. Bahadır müəllim, zəhmət olmasa siz də bir fikirlərinizi, bax, dəyərli fikirlərinizi tamaşaçılarınızla bölüşərdiniz ki, bu koronavirus deyək də, bunun misalını da biz götürürük, çünki ən populyar mövzudur. Bu bizim hansı cəmiyyət olaraq, dövlət olaraq, hansı keyfiyyətlərimizi, çatışmazlıqlarımızı və üstünlüklərimizi üzə çıxartdı. Yəni, nəzərə alsaq ki, məsəl üçün, maskalar tapılmadı, o dəqiqə işbazlar başladılar, bundan sui-istifadə eləmək elə deyilmi? Dövlət başçısı irad bildirdikdən sonra artıq bütün apteklərdə indi demək olar ki, mən belə başa düşürəm, maskalar tapılıb, üzə çıxıb. Halbuki, demək, anbarlarda var imiş, sadəcə olaraq fürsətdən istifadə eləyiblər. Bax, bu mənfi bir keyfiyyətdir. Hə. Mən Şahin müəllimin fikrindən bəlkə də biraz davamı olaraq buyurun. Demək istəyirəm ki, biz tarixdən bilirik ki, bu Epikürün nəzəriyyəsi var idi ki, xoşbəxtlik axtarışı əslində fərdi axtarışdır, fərdi təşəbbüsüdür. Amma 18-ci əsrdə Jeremy Bentham'ın nəzəriyyəsi var idi ki, əslində qlobal xoşbəxtlik deyilən bir anlayış gətirdi. Yəni ümumbəşəri xoşbəxtlik olmaq. Aha. Yəni tək-tək xoşbəxt olmaq mümkün deyil. Hamılıqla xoşbəxt olmaq mümkündür. Belə bir anlayış. Yəni onun əksi də var ki, hamılıqla xoşbəxt olmaq mümkündürsə, deməli hamılıqla bədbəxt olmaq da mümkündür. Yəni bəla gələndə hamı üçün, yəni hətta bizim el məsələlərimizdə də var. Bu elə gələn tərk toy bayramıdır. Amma əlbəttə ki, bu o qədər də toy bayram deyil, çünki bu çox ciddi bir bəladır gəldi bizim bizim də ölkəmizə çatdı. Sadəcə mən bir fikirdə bildirmək istəyirəm sizin sualınızla bağlı ki, bu bir rus mühacir hani sosioloq vardı, Petrim Sorokin. Onun bir böhranın fəlsəfəsi əsəri var. Deyir ki, böhran insanların keyfiyyətlərini üzə çıxardır. Yəni insanlar əslində bu mənfi keyfiyyətlər hər kəsdə var. Sadəcə böhranlı situasiyalarda ekstremal şəraitlərdə bu daha çox o keyfiyyətlər üzə çıxır. Kimdə mənfi keyfiyyətlər daha üstündürsə, daha önə çıxır. Kimdə müsbət keyfiyyətlər çoxsa da üzə çıxır. Və bizim bu son qarşılaşdığımız bu hadisələrdə deməli belə məlum oldu ki, bizim bir çox insanlarımız xüsusən bu ticarət sahəsində və bu kimi sahələrdə onlar hər cür deməli ümumi hamılıqla gələn bəladan da deməli ancaq o şəxsi xoşbəxtliyi axtarmaq istədilər o şəxsi mənfəətləri üçün. Hamılıqla gələn bəladan ümumi bəlanın içində fərdi xoşbəxtliyi axtarmaq istəyən insanlardır. Və bu da təbii ki insanın şəxsi keyfiyyətindən asılı olan bir məsələdir. Əslində biz demək bizim milli xüsusiyyətlərimiz var ki, məsələn, kənd yerlərində, biz kənddə böyümüşük,
bir insan ev dikəndə yığışıb ona kömək eləyərdilər, yaxud da ki, bir xəstəsi olanda ona kömək eləyərdilər, bir toyu olanda mı, yaxud da ki, bir demək, itkisi olanda mı ailədə insanlar ona dəstək görərdilər, eləyərdilər və bu yenə də var təbii ki. Amma biz bu hal-hazırda ki, bu situasiyada başqa bir şey gördük ki, bir çox insanlar demək, bizim o milli demək, kimliyimizdən qopub, milli xarakterimizdən uzaq düşüb, bu bəla deməli, halında da yenə də pul qazanmaq barədə düşünürlər. Amma görürsünüz, yenə də deməli, prezident çıxışlarından sonra o gizlədilən maskalar gözə çıxdı, adamları da həbs edədilər. Bizdə belə qəribə bir mənfi bir tendensiya var. Deməli, hansısa bir rayonda, deyək ki, Tovuz rayonda bir kiçik bir qız uşağını doğuruyorlar, öldürürlər, yandırırlar. Kanal polis yeri gəlmişkən bu məsələni xüsusi diqqət də saxlayıbdır. Bəli, heç kim onu demək araşdırmır da, tapmır da cinayətkarı. Amma dövlət başçısı çıxış eləyindən sonra, yaxud da ki, müdaxilə eləyindən sonra bu olur. Deməli, bu dövlət başçısı müdaxiləsindən sonra olursa, belə bir müdaxilədən sonra mümkündürsə, onun əvvəl də mümkündür. Sadəcə, bizdə bu... Ümumi bir, mən çox təəssüflə deyəcəm, sanki tendensiya, bəlkə də mən yanılıramsa, siz mənim sözümü düzələrsiniz. Sanki ümumi bir biganələşmə, bəlkə də biraz qəddaraşma bir prosesi gedir bizim cəmiyyətimizdə. Bu vəhşi kapitalizmdir, elə deyilmi? Yəni, sanki bir, belə deyək də, çirkli yoluna nə olur olsun, o Amerikada gangsterlər dövründə ilkin olaraq vardı, çirkli yollarla pul əldə eləmək. İndi artıq bu verilər, liqalaşır. Yəni ki, vəhşi insanların kapitalizmidir bu. Vəhşi insanlar, buna bəli, bəli, onu vəhşi kapitalizm deyirlər. Bax, bu cür, aha, qaydacaq o məsələyə, Bahadır müəllim. Buyurun, Şəhmin. Buyurun, buyurun. Üzr istəyirəm, yenə də Bahadır müəllim. Mən istəyirəm ki, biz tez-tez dəyişik olaraq fikirlərimizi bildirək. Şəhmin müəllim, siz bilirəm ki, Cəlilabaddan millət vəkilinə namizədinizi irəli sürmüşdünüz və çox da gözəl bir kampaniya apardınız, bunu demək lazımdır. Getdiniz, əhali ilə görüşdünüz, yəni yerlərdə, o insanlarla kəndlərdə. Belə çox sıx görüşləriniz oldu, təmaslarınız oldu. Həqiqətən gözəl bir kampaniya idi o dövrdə. İndi oradakı vəziyyəti də siz daha yaxşı bilirsiniz. Özünüz də həmin rayondan siz bildiyim qədər də. Bax, bu Cəlilabad da İranla sərhəddə yerləşir də. İndi oradakı masravi insanın həyatında bu koronavirus necə təsir edir? İnsanlar bunu necə qorunurlar özlərini, necə düşünürlər? Bir bu barədə maraqlıdır ki, bir sərhəd kəndində, məsəl üçün, rayonunda insanların bu barədə o qloballaşmanı tutalım ki, ucqar bir rayonda kimsə düşünmür ki, bu qloballaşmadır, nə bilim, bu, bilirlər ki, xəstəlik var. İnsanlar buna necə reaksiya verirlər, necədir vəziyyət, profilaktik tədbirlər, bir bununla bağlı, sən bir sərhəd bölgəsində durumla bağlı. Təşəkkür edirəm, elə dünəndən Cəlilabaddaydım. Ay, sağ olun, bəli, təzə gəlmişsiniz. Sağ olun, üzr məclisinə gitmişdim. Bir də burada sağ olun, burada necə oldu belə? Yəni, bu problem... Dayanıb mı? Daha çox təsir göstərir. İrana gediş-gəliş dayanıb mı? Təbii ki, o dayanıb İrana. Sərhəd bağlanıb, elə mi? Bağlanıb bir qisməndə ola bilsin, hansısa istisna hallarda o istifadə olunur. Zomo deyilə, burada necə, orada deyiləcək. Yəni, əvvəl-əvvəl istədilər ajataj yaraşsınlar, səs-küy yaraşsınlar, onun daha çox pis təsir insanlara psixoloji. Onu kim yaratmaq istədi? Nə bilim kim yaratmaq istədi? Müəyyən təxribatçı görülür ki, bu vələn. İki gün düyənlər, telefonlarımıza mesajlar gəlir, bilmirik bunu kim göndərir. Bir qəribə səslərlə, qız səsi ilə bir Cəlilabadlı cavab xanım müraciət edir, neçə nəfər öldü. Dünən də yazıblar, vertolyotdan nə bilim Onunla bağlı elə prokurorluq səhvələməsə belə bir rəsmi bəyanat verdi ki, xəbərdarlıq elədi ki, təxribatla məşğul olmayıb. İnsanlar içində vahimə yaradırlar. Bunun təhlükəsi ilə koronavirusdan az deyir. Yaşlı insanlar, ürəyə zəif olanlar insanlar, həssas insanlar bu təsir göstərir. İnfarkt keçirirlər, dünyasını dəyişirlər, stres keçirdirlər. Belə bir balaca şeydir. Bəlkə də heç xəstəliyin özündən çox onun stresi daha çox qorxu yaradır insanlarda, elə deyil mi? Yəni xəstəliyə təsadüfən tutular bir nəfər, iki nəfər, amma... Panik hal yaradır. Panik hal. Yaxşı hal, deyir bu.
Esas bu budur. İle Cəlilabadda da belə şey. Mən dönüb söhbət edim. Necə Cəlilabad ilə Bakıda eləncə. Burada Cəlilabadda bir xüsusi bir şey deyirlər. İşdimə görə orada Astaraya köçürdülər. Yəni bilmən belə bir söz bilmən rəsmidir, qeyri-rəsmidir. O karantin bölgəsi kimi. Yəni həkimlər düzdür Cəlilabad həkimlərini səfərbər ediblər. Uşaq xəstəxanasından mərkəz xəstəxanasına. Çünki Cəlilabaddakı o xəstəxananın vəziyyəti o Astaraya nisbətən biraz yaxşıdır. Profilaktik tədbirlər görməyə baxımından biraz təzə tikilib, yeni modern üsullar tikilib. Ona görə orada xəstəxananın şəraiti yaxşıdır, deyilmi? Çünki o hansı rayondaydı elə, deyəsən, Astaranın özündəydi, o təcrid elədilər insanları İrandan gələndə. Onlar da çox narazıq edirdilər xəstəxanada ki, bizim şəraitimiz çox pisdir, burada biz sanitariya şəraitində deyir, açsız qalmışıq, yəni belə. Yəni insanlara da bu cür davranmaq da olmaz. İstəyir, istəyir, istəyir. Uşağı yanında uşaq ağırlıyor, vahimə yaradırlar, bağırlar, qapını bağırlar, heç kimi çölə bırakmırlar. Bu 45-ci, 40-cı illərdə müharibə vaxtı o almanların yahudiləri gettolara doldururdular. Valla mənə o xatırladır ki, yəni insanın şübhəli bilinə bilər, amma bu o demək deyil ki, bu insanı belə şəraitdə saxlamaq. Bəlkə də o insan antisanitariya şəraitində daha çox xəstələnmək ehtimalı var. Əslində, həkimləri biz qəbul edirik ki, xəstəyə xəstə olduğunu deməzdilər ki, ona psixoloji etik var, etika var, bir şey etikası var. İndi belə açıq-açıq tutub süpürürlər ki, sən o polis dəstəməz o uşaqdır, qışqırdı, baxırdı sosial şəbəkədə. Bundan o qədər pis təsir edir. Pis təsir edir. Xəstə olmasa da o başqa xəstəlik tapa bilər. Beyninə qan sızar, hər şey ola bilər. Doğrudur, doğrudur Şahin müəllim. Bu məsələ bir başqa tərəfi var ki, bu karantin məsələsi ilə bağlı əlbəttə ki, bu xəstəlik şübhəsi olan insanları və potensial belə deyək də bu virusun daşıyıcısı ola biləcəyi insanları, hansı ki İrandan gəlirlər ya İtaliyadan gəlirlər, başqa ölkələrdən hansı ki onun ocağı daha güclüdür, yayılması. Bunlar karantinə alınması belə tam təbii bir şeydir. Əlbəttə ki bu tədbirdir. Hətta məsələn bir çox ölkələrdə, onların bir çoxu da deyək ki müxtəlif ölkələr misal gətirə bilər ki, orada bu karantin qaydalarını pozmaqla bağlı cinayət işləri başlanıb. Məsələn, İsraildə 9 cinayət işi başlanıb karantin pozulması. Bu koronavirusla bağlı? Bəli, bəli. 3 ildən 7 ilə qədər məsələn İsrail cinayət məcəlləsində bundan bağlı cəza. Yəni xəstə bilərəkdən səhlənkarlıq göstərir. Yəni karantindən uzaqlaşmaq. Məsələn, Çində edam cəzasına qədər var. Deyək ki, Çexiyada yenə də var. Cənubi Koreyada 1 ilə qədər həbs cəzası var. Çexiyada 100 min avro cəriməsi var bunun. Bizim qanunvericilikdə, mən düzü rast gəlmədim bundan bağlı, karantin qaydalarının pozulması ilə bağlı hər hansı bir cəza. Yəni, bu dövlətin bir məcbur etmə bir mexanizmi olmalıdır ki, insanlar, çünki bir insanın buna yoluxması hələ onun insanın özünün şəxsi problemi deyir ki, bu cəmiyyətin, həm də cəmiyyəti qarşısında məsuliyyəti var. İlgiləndirən məsələdir. İkinci tərəfinə gələndə Şahin müəllim deyən məsələ, bəli, vahimə yaratmaq məsələsi. Bu çox ciddi bir bu da problemdir. Demək bu pandemiyanın özü ilə yanaşı bu insanlarda bu xofun bu vahimənin yaranmasının özü də ciddi bir problemdir. Çünki onda da yəni tibbi bilgilərimiz ona imkan verir ən azı bilək ki insan qorxanda, stres keçirəndə onun immuniteti daha da zəifləyir və onun yoluxma riski də daha da artır. Və bu vahimə yaratmağın özü əslində o da cinayətdir. Yəni məsələn deyək sosial şəbəkələrdə yaxud da müəyyən bir media quruluşlarında belə şeylər baş verdi. Ayrı-ayrı adamda halbuki bu məsələn cinayət məcəlləsində 214-cü maddədə var. Terrorçuluq maddəsində vahimə yaratmağın özü bilə-bilə yalandan məlumat vermə. Bunun özü ağırdır. Bunun sanksiyaları var yəni o maddədə. Yəni insanlar bunu bilməlidirlər ki, istənilən bir halda belə bir situasiyalarda ən birinci şərt soyuqqanlılığı qorumaq lazımdır. Biganəlik yox. Biganəlik başqa bir şeydir. Soyuqqanlılıq başqa bir şeydir. Yəni təmkini qorumaq lazımdır. Problemdən çıxış yolu barədə düşünmək lazımdır. Nəinki özünü və başqalarını vahiməyə salasın. Və o vahimə artdıqca problemin həlli də çətinləşir. Eyni zamanda əlbəttə ki, dövlət bundan bağlı dövlətlər buna hər nə qədər qloballaşma nəticəsi olsa belə və qlobal bir problem olsa belə bu artıq bugünün məlumatıdır. 127 ölkəyə yayılıbdır. Artıq pandemiyadır, təbii ki, qitələri xatırlayın. 34 min nəfərdən çox insan artıq yoluxub buna. Amma sağalanlar da olubdur. Yəni bu ölümcül demək ki, xəstəlik deyil. Çox olma tendensiyası var. Məsələn, deyək ki, 64 min martın 10-da 64
bindən biraz çox sağlamları var isə ümumi yoluxanlar içərisində bu günün məlumatına görə 70 mindən çoxdur. 70 min üstündə. Sağalma tendensiyası var. Amma yoluxma tendensiyası da var. Demək sadəcə bunlar yanaşı gedirlər. Bu burada o yaxşı olardı ki, demək yoluxma tendensiyası zəifləyərdi, sağalma tendensiyası artardı. Amma biz hələk onu tam olaraq görmürük təəssüf ki. Ona görə də bu çox ciddi bir problemdir və bizim də insanlarımızın Şahin müəllim çox haqlı qeyd elədi onu. Yəni bu məsələdə duyarlı olması lazımdır. Yəni bir-birimizi qorxutmaqdan daha çox bu problemin həllinə diqqətimiz yönəlməlidir. Həm özümüzün şəxsi gigiyeniya qorunmaq mənasında, həm də dövlətin gördüyü tədbirlərə baxanlar. Çox gözəl. Şahin müəllim, mən vəd elədim tamaşaçılarımıza da ki, dinlə bağlı, yəni bu məsələnin dinlə bağlı bir qaydacıyıq. Siz deyirdiniz ki, böyük Allah hələ ilk yaratdıqlarını, Adəm və Həvvanı ağlandıra bilmədi. Bununla bağlı bir fikirlərinizi, yəni bu nədir? Allahın, belə deyib, məsələyə biraz fəlsəfi yanaşaq da, Allahın insanlara göndərdiyi bu bəla mı? Çünki müqəddəs kitablarda da bu qeyd olunur da ki, mən sizi toplumları, yəni bəla ilə sınağa çəkərəm, xəstəliklər və s. Belə bir bu tərəfdən də baxmaq olar mı məsələyə? Yoxsa bu sırf belə bir məsələ, biz başqa nöqtəyə nəzərdən baxmaq? Təşəkkür edirəm. Bu hadisələr başladı, bu koronavirus məsələsi ortalığa çıxandan 4-5 versiya fırlanır bunun ətrafında. Bunun birincisi Allahın bəlası kimi. Bu versiyanı da eşitmişik, yəqin Fəhrəddin bəy də eşitər. İkincisi, yəni kosmik bir bəladır. Yəni bu virusun vaksini tapılmasa bu ikinci bir bəla kimi deyirlər laboratoriyalarda bunun beynəlxalq güclərdir, bilmirəm gizli təşkilatlardır, qlobal tərkəsi. Bioloji hətta silah kimi bunu deyirlər. Qlobal ərzaq tərkəsinə bağlı insan azaldırlar sayılarda. Burada Zolotoy milyard nəzəriyyəsini Zolotoy milyardı da qoyurlar John Coleman komitet tirsədə kitabı. Nəsə çox hamısı fırlanır. Eyni zamanda da farmasevtik problem kimi də qoyulur ortalığa. Digər tərəfdən də bunu hətta açığın deyək, xətirənə deməsin. Amerikanın bir oyunu kimi bir İran pərəstləri, Amerika yəni bu necə oldu ki, yəni bu Çində başladı, İranda təşəkkül tapdı, sonradan nə Çin bunu yaydı başqa ölkədə. Bunlar deyilir də bu şaya formasında olsa da, necə olsa da yayılır. Ancaq bilirsiniz necədir? Fakt odur ki, bu, var da bu problem var. Yəni, bunun dini tərəfdən mən o qloballaşma ilə bağlı daha çox onu yazmışdım ki, qloballaşma əslində hansısa din meydana gəlirdisə, laf belə dini qoyaq qırağa, sosializm ideologiyası ortada çıxardı. Bunu istəyir ki, bütün dünya ekspansiya eləsin və bunu öz bir modeli kimi dünyada vahid sosial bir model kimi ortalığa qoysun. Sizdə bu da qloballaşmanı sosializmdə görürdü. Və yaxud da ki, liberal dəyərlər nə demək ki, dünyada vahid iqtisadi, bazar iqtisadi sistem olsun, liberal dəyərlər olsun, vahid iqtisadi, hərbi, siyasi bir dünya evi olsun. Bax, bu da həmən şeydir. Dinlər də yaranan da həmən şeyə məqsədi. Bu, qloballaşma ilə bağlı mı onu yazmışdım? Yəni ki, qloballaşmanın daha çox onun problemləri qloballaşmanı həyata keçirir. Nəyən ki, nəzəriyyətçilər bir nəzəriyyət kimi deyir ki, qloballaşacaq dünya, vahid dünya sosial dünya evi modeli qurulacaq. Bu, məsəl üçün, mən onu həmişə utopik kimi deymişəm. Mən düzdür, mən də yazmışam, eyni şeyi təkrarlamışam. Çünki qloballaşma ilə, əslində qalsa, mən bir dənə şey qeyd eləmək istəyirəm. Məsəl üçün, biz deyirik, qlobalizm deyilən bir terminologiya var. Yəni, sual yönündə qlobalizm nədir? Deyirlər ki, qlobalizm qloballaşmanın elmi konseptual əsaslardır, o nəzərlər topsudur. Əslində, məsəl üçün, mən çox antiqlobalistləri izləyirəm. Onlar qeyd edirlər ki, qloballaşmanın elmi konseptual əsaslardır, qlobalistika elmidir. Qlobalizm tamam başqa, burada ideoloji mahiyyət gizlər bundan anlar. Nədir? Təşkütlü dünya nizamı. Kimisinin, avuşun dominantlığı. Məsəl üçün, qloballaşanda dünya nə olacaq ki? Vahid hamı, vahid bir deyə iqtisadi sistemində, iqtisadi bir ideoloji siyasi çətir altında birləşəcək, eyni formada geyinəcək, eyni yeməklər, eyni musiqiyə qulaq asacaq, eyni deyək ki, məsəl üçün, hansı mədəniyyəti, təbii ki, qərb mədəniyyətini deyirlər də, bu mümkündürmü? Yəni ki, mümkündür. Allah Taala özü rəngarəng yaradıb dünyanı, insanları, təbiət. Yəni, bu qanuna uyğunluğa qarşı çıxmaqdır və o da... Bir rus akademik var, Dimitri Lvov. O qeyd edir ki, deyir ki, o düz antiqlobalist kim onu qeyd edir, ancaq həmişə qloballaşmadan yazır. Onların yaxşı alimləri var, məsəl üçün, Aleksandr Çumakov, Aleksandr Neklesə, sonra bir də var, çox da olardı. Mətlə, Rusiya ona daha çox müqamət göstərilir, deyilmi? Çünki ruslar çox qütbü dünya nizamını istəyirlər. Amerikanın başçılığı altında dünyanın vahid mərkəzdən idarəçiliyini qəbul edəmirlər. Gəndi bir dənə bir açıq daşıdır. Dünya iki qütbülü dünya olanda maraqlı idi, ya tək qütbülü olanda. İndi çox qütbülü görəm xalqdır. İki qütbülü olanda nizam var idi, balans var idi. Nə təhdir idi, nə silahlanma. Bəli.
Ancaq dünyaya bununla belə güclü nəzarət olunurdu. İstəyir quru sahədə, istəyir dənizdə, okeanədə, istəyir kosmosda. Metrə-metrə, qarış-qarış nəzarət olunurdu dünyaya. Bir tərəfdə SSR başda olmanı sosial sistemi, bir tərəfdə Amerika başda olmanı kapitalist sistemi. İndi bu günləri soslager dağılandan sonra globalizm deyilən demirəm, o ABŞ-ın demokratiya modelinin ekspansiya olmasıdır dünyaya. İndi gəl görək, dünyada beynəlxalq təhlükəsi nələr təhdid eləmir? Ərazi müharibələri, milli müharibələr, dini konfesional zəmində olan müharibələr, terror, mənşəyi bilməyən terror, soyuq müharibədən sonra elə soyuq müharibə dövründə dünyaya nəzarət olunur. Miqrant məsələləri, ekoloji məsələlər. Elə bir problemdir ki, bir xalq təhlükəsi təhdid edir. Biraz da sud müharibələri başlayır. Bəli, elə bir fikir var ki, üçüncü nəzəriyyə var. Bu təşkil qütbü dünyadır bu. Bəyən bu çox qütbü dünyadır. Bu haosdur. Bu kültür orada daha maraqlıdır. Məsələ gəlində rəqabət var idi. Dünya nəzarətli. Tarazlıq vardı, balans vardı. Bir balans vardı onun yerində. Suda, okeanada boş yer yox idi. Planet tam nəzarətli idi. Bəli, hətta kosmosa qədər, yəni artıq kosmosun fəthi ilə bağlı. İndi o qədər təhdid olunur, o qədər problemlər var ki, koronavirus da bu yana gedir. Farmasevtik problem. Qlobalaşma 13-oldu 14-cü plan. Bəli. Doğrudur. Çox doğrudan da maraqlıdır, maraqlıdır Şahin müəllim. Bahadır müəllim, baxın, bu, bizdə bayaq çox gözəl toxundunuz ki, yəni bu məsələlərdən istifadə, su istifadə halları və s. Biz xatırlayırıq ki, məsələn, Yaponiya seismik bir ölkədir də, orada tez-tez zəlzələr olur və Yaponiyada zəlzələ olanda nüvə reaktoru hətta partlamışdı, orada belə bir hadisə baş vermişdi. Buna baxmayaraq, insanlar gedib çörəyi bir-bir alırdılar tək-tək mağazadan. Ki, əgər hamısını mən gedib birdən alsam, başqa insanlara olmaz, qalmaz. Yəni, başqalarını düşünmək bir məsələsi də var ki, yəni insan özündən başqa cəmiyyəti də düşünür ki, yəni mən tək başına bunu mənimsəsəm, başqalarına problem olar. Bizdə bu düşüncə niyə yoxdur sizcə? Yaponiya atom bombası atdılar, ondan sonra onların bir milli həmrəyliyi meydana gəldi? Yoxsa bu tarixən formalaşmış bir prosesdir? Bunu necə düşünürsünüz? Mən bir misal kimi gətirdim. Bəli, təbiətin də, cəmiyyətin də bir modeli insan özüdür. Yəni, insan özü bir yəni, orqanizm olaraq, tək bir, harasa bir əlinə bir tikan batanda dərhal baş beynə məlumat gedir. Yəni, o ağrı hiss eləyir. Bütün orqanizm ağrını hiss eləyir. Yəni, bütün orqanizmdir insan. Eyni də cəmiyyətə aiddir. Yəni, millət olanda o, deyək ki, o bir fərdinin ağrısının özünün ağrısı kimi hər kəs hiss eləyir. Bu, Yapon cəmiyyətində misal gətirdik. Yəni, Yapon cəmiyyətində o artıq formalaşmış, yəni, üzərindən o mühafizəkar, deyək ki, ənənəsi ilə, ideologiyası ilə, onların yanaşması ilə bu artıq cəmiyyətdə oturuşub, bəlkə təhsil vasitəsilə yetirir. Sosial mədəniyyət demək olar da biz buna. Sosial mədəniyyət. Bəlkə dini gətirdiyi bir şeydir, bilmirik. Yəni, hər halda onu indi təxəssislər araşdırıb daha dəqiqin deyə bilər. Məncə də hamısının burada rolu var. Həm dinin o öz baxımından rolu var, həm mədəniyyətin, həm onlar ənənəsinə bağlı bir xalqdırlar. Və onlar bütün bir orqanizmdirlər, yəni cəmiyyət olaraq birində bir ağır olanda hamısı hiss eləyir. Eyni zamanda ən əsas məsələn ona ibarət ki, insan bir çətinə düşəndə, bir dara düşəndə, başqa bir insan dara düşəndə yanındakı ona kömək eləmək, deməli, bir ənənəsi bir demək, modeli var, insan davranışının modeli olaraq. Biz niyə elə ola bilmirik? Eyni zamanda insanın özünün təmkinli olması. Biz liftdə, məsələn, liftdən istifadənin qaydalarından ən birincisi odur ki, əgər lift dayandısa, ən birinci şey odur ki, təmkini qorumalısın. Bizim cəmiyyətimizdə bir qədər fərqli deməzdim. Bəlkə də, bilmirəm, bəlkə o, deyək ki, bu ticarət sahəsində, yaxud başqa bu kimi sahələrdə işləyən insanlar, ya taksidə, məsələn, deyək ki, belə bir vəziyyət yaranıb ki, taksiyə ehtiyac artır, nəqliyyat işləmir, ya metro dayanır. Qar, yağış olan kimi taksilər qiyməti artırır. Bəli. Yaxud da ki, bayramlardır, bayramlar gəlir, qiyməti artırılır. Mən həmişə söhbət düşəndə deyirəm. Məsələn, insan düşünməlidir ki, sən əgər adi gündə, deyək ki, 10 manat, 10 dənə, deyək ki, nəsə bir şeydən satırdınsa, qazanırdınsa, bu bayramda sən onu 100 dənəsini satacaqsın. Bir də üst-üstə matəm günlərində də sözə qüvvət, məsələn, 20 yanvarda qərənfillərin qiymətini dərhal qaldırırlar. Düşünmür ki, bu, onu şəhidləri ziyarətə getmək üçün bu insanlara əksinə indirim eləmək lazımdır, elə deyilmi? Bəli.
Məncə o hər bir şeydə pozulduğuna görə bizim bütün sahələrdə bu sistem biznesin də bir qaydası var da. Burada elə ancaq pul qazanmaq. Adi insan sağlamlığın və insan ölümün belə məsələn biznes məqsədləri ilə təbii ki indi insan xəstələnibsə o həkimə gedirsə həkimin də oradan deyək ki həkim də dolanmalıdır. Ancaq onu da bir biznesə çevirmək, ondan da bir iffət dərəcədə belə deyək də istifadə eləmək bu şeylərdən fürsətçilik belə bu şəkildə. Bizdə nəsə daha çox qabarıq göstərir özünə, eləmi? Məsələn 2012-ci ilin 1 dekabrında belə bir məsələ vardı ki, güya yer kürəsi dağılacaq. Nə bilim Maya təqviminə görə xatırlayırsınız da 2012-ci ilin səfərimizə 21 dekabrında güya yer kürəsi dağılacaq. Hamı getdi, çoxlu şamlar aldı. Nə bilim tədarük gördü, ərzaqlar yığdılar. Bəli. Və belə sanki bu dünya dağılanda bu şam bu ya o şamın işığı nə edəcək də? Ya bax panikaya düşüb hamı axın eləyir və yəqin ki bundan da istifadə edir. İctimai refleks xarakteri daşıyır. Yəni ki o ilkin verilən reaksiyadır. Yəni məsələn 3 gün keçəndən sonra görürsən yer boşamları almırlar. Hə, insanlar qorxuya düşür elə mi? İlk vaxt ilk 1-2 gündə, 3 gündə nəsə də qorxuya düşəndə o biraz insan görürsən ki, elə insan var ki, çox mədəni, ağıllı, cəmiyyətdə də müəyyən bir hörmətli yeri var, amma bir afrik vəziyyətə düşəndə cinayət edir. Bu cəmiyyətdə də belə bir şeylər var ki, deyək ki, müəyyən bir, bir panik duruma düşəndə o gedir, demək bu addımları atır. Və bizim cəmiyyətin ümumiyyətlə bir qəribə bir çox bizim bəlamız var, bəlkə də başqa millətlərdə də var, bilmirəm. Məsələn, bizdə nə var? Deməli, İç uğursuzluqda panikaya düşür, ilk uğurda eyfariyaya düşür. Bizim bir qəribə bir kampaniyacılıq var, o hər sahəni əhatə edir və o cümlədən də belə bir fövqəladə hallarda çox ki, insan demək, görürsən ki, özünə hətta yaraşmayan əməllərə yol verir. Bu da əlbəttə ki, hamıya aid deyil, yəni insanların hamısı belə davranmır. Məsələn, biz deyək ki, nə ərzaq almışıq, nə heç nə almamışıq. Çünki ehtiyac da yoxdur. Çünki sən o ərzağı neçə gün işlədəcəksən? Uzaq başı 3 gün, 4 gün, 1 həftə. Yox, benzinin qiyməti qalxacaq məsələsi olan kimi gedirlər, maşınların baklarını doldururlar və özləri xoşbəxt hissəyirlər ki, biraz qabağa düşdüm də, elə deyil mi? Banka getmişdim. Başqa amma nə qədər işlədəcəksin? Bankda dollar alınırdı. Bəli, nə olurdu, dollar almasın. Bəli, bəli. Qəribədirsə, bu dollar, tutaq ki, 500 manatın var. Bundan da sən uzaq başı 50 manat, 100 manat qazandın. Sonra nə olacaq? Yoxsa sabah ona bir şey almasın lazım olanda xırdalatdırırsan, ucuz qiymətə satacaqsan ucu. Burada itirirsən sən. Həm də qiymətə qalxacaq. Gedəcəksə o həmin 100 manatı verəcəksən o qiyməti artıran möhtəkirə. Yəni ki, sən burada gedirsən bu dolları alırsan və bu demək qıtlıq yaradır. Qiymətlər artır və sən gedirsən o fərqi, güya qazandığın fərqi aparıb biraz da hələ çox verirsən, demək artmış qiymətlərini. Yenə də arada həmin o möhtəkirlər iş bazar qazanır. Yəni bu möhtəkirə bilirsiniz, məsələn Ermənistanda o zaman yadınızda Ermənistanda Spitakda zəlzələ olanda məsələn ermənilər ümumiyyətlə tarixdə bəlkə də görünmüş bilmərəm. Dəhşətli onlar o orada qarətlər eləmişdilər. Demək sağ qalanlar, başqa şəhərlərdən gələnlər gedib uçan evlərdən isə əşyalar aparmaq. Çernobılda yəni, da olmuşdu sözünə qüvvət. Yəni atom elektrik stansiyası partlayanda oradan gətirirdilər. Bəli, amma bizdə məsələn mən bunu dedik, onu da deyim. Məsələn bizdə daşqın olmuşdu 2012-ci ildə. Mən o daşqın bölgələrinə getmişdim. Orada insanlar biraz başqa şeylər də gördük. İnsanların bir-birinə kömək eləməsi, evlərini açması, bir evi olmayanları öz evinə aparıb isti yemək vermək, çay gətirmək və s. Yəni, əslində bizim millətə yaraşan... Millətimizdə, bəli, bu xüsusiyyət çox... Nəinki, bu müəyyən möhtəkirlərin bu şəkildə qiymətləri qaldırmaq və s. Bu yaxşı notlarla bitirək, çox nikbi notlarla ki, yəni tək millətimizdə bax, həmişə bu xüsusiyyətlər üstünlük təşkil eləsin. İndi o bir neçə nəfər biznesmenin, nə bilim, asan yolla pul qazanmaq istəyən insanların, onların, yəni, onlar bizim ümumi, əlbəttə ki, milli xüsusiyyətlərimizi əks elətdirə bilməzlər. O cür insanlar da hər yerdə var, dünyanın hər yerində var. Amma yaxşı ki, sizin şahid olduğunuz hadisə bu xoş bir əhval-ruhiyyə yaratdı bizdə. Bununla da verilişimiz sona çatır. Hörmətli tamaşaçılarımız, dəyərli qonaqlarımıza çox təşəkkür edirik ki, dəvətimizi qəbul edib gəldilər və öz maraqlı fikirlərini bizimlə bölüşdülər. Sağ olun.
görüşənə dək. Thank you.